Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Zeynəbi axırda özüm alacağım. Day az, yeni sabah aza istinadən xəbər verir ki, bu sözleri rəngarəng səhər verilişində qonaq olan tanınmış aparıcı Tarix Əliyev müğənni Zeynəb Həsəni haqqında danışarkən bildirib. Zeynəb Həsəni isə verilişin aparıcısının verdiyi Tolik istəsə elçi gəlsə ona gedərsən sualına ondan yaxşısına gedəcəm deyə cavab verib.